Amma onun bu hərəkəti lənətlənməli hərəkətdir. Bu millət dəvəti qızışdıran bir çağırışdır. Hər halda bir şəxsiyyət kimi ona bizim ancaq mənfi münasibətimiz var və fikrimiz də ancaq belə ifadə edir. Adınızı, familiyanız olar? Bu nə əhəmiyyəti var ki onun? Adım Vahid, familiyam Məmmədov. Görürsünüz onu? Bax, necə qiymətləndirirsiniz bunu? Burada olmalıdır onun adı, yoxsa yox? Anladım, çoxu tanıyıram. Bu deyibdir ki, Donald Trump müsəlmanları Amerikaya buraxmaq olmaz. Necə baxırsınız bunun fikirlərinə? Nədir ki, nəyə görə çəksin? Televiziya çəkirəm də. Hansı televiziya? Amerika. Hə. Mənim başım çıxmaz elə şeylərdə. Yəni, münasibətiniz necədir? Amerikalı, azərbaycanlılar, müsəlmanlar buraxılmalıdır, yoxsa yox? Elə bir söz deyirsə, başından yekə qələt edir. Onu nəyə görə deməli bu? Nətər buraxılmamalıdır? Müsəlmanlar nədir? Nə olubdur müsəlmanlara ki, buraxılmalıdır? Pis, pis baxır. Niyə? Səbəbi? Ona görə ki, Amerikanlılar Azərbaycan istəmirlərsə Amerikada, onda biz Amerikanlıların adını da istəmirik Azərbaycan. Əgər ki, müsəlmanları Amerika bıraxmışsa da öz torpağına, nəyə görə onun burada adı hallanma, adı çəkilməlidir. Və adı da burada Bakıda oteldədir. Bəli. Ümumiyyətlə, vaxtı burada bizim bu Azərbaycan ölkəsində xarici vətəndaşları çox sevirlər. Amma bizim Bakı vətəndaşlarını xaricdə sevmirlər. Bir dəqiq. Beynəlxalq hüquq normalarına görə bu qanuna ziddir. Beynəlxalq hüquq normalarına. Amerika özündə prezidenti Barack Obama müsəlmandır. Heç bir dövlətdə, inkişaf edir, bir spesifik dövlətdə millətə arası ədavət qışdırmaq olmaz. Əlbəttə, elə bir adamın adını Azərbaycanda daşınmaz əmlak, abid qoyulması bu Azərbaycan xalqına qarşı hörmətsizlikdir. Nəinki Azərbaycan, İslam dünyası qarşı hörmətsizlikdir. Və belə bir adam qanun qarşısında onun obyekti daşınmaz əmlakdan Bakı Şəhər İcra Hakimiyyəti onun addan məhrum eləməlidir. Həmin obyekt Azərbaycanın vəsaitə tikidi üçün Azərbaycanda mövcud olan qanunverici əsasə tikidi üçün bu obyekt dövlət tərəfindən müsadirə olunmalıdır. Adınızı, familiyanız olun. Məmmədov Vəzir, özüm də hüquqşünasam.